Salam, hər vaxtınız xeyir olsun. Bəli, bugün bizim üçün çox kədərli bir günlərdən biridir. Çünki siz də qeyd etdiyiniz kimi, dünən axşam saatlarında Azərbaycan Dövlət Neft Şirkətinin birinci vitse-prezidenti Akademik Xoşbəxt Yusifzadə 93 yaşında vəfat edib və hazırda biz rəyasət heyətinin binasındayıq. Burada görkəmli akademiklə vida mərasimi keçirilir. Elə yanımda akademik Fəxrəddin Qədirov dayanıb. Fəxrəddin müəllim, salam. Zəhmət olmasa xatirələrinizi ümumiyyətlə Xoşbəxt müəllimlə bağlı nələr deyə bilərsiniz? Azərbaycan geologiya, neft geologiyası elmi böyük itki verib. Bu bizim klassik canlı ensiklopediyamız idi. Bu Xəzər neft mədənlərinin tapılmasında müstəsna xidməti olan alimlərdən birisi idi. Biz onu bəzən öz aramızda Xəzərin Fatihi adlandırırdıq. Xəzərin demək olar ki, ən böyük neft yataqlarının tapılmasında, işlədilməsində çox müstəsna rolu olan alimlərdən biridir. O bizim xatirəmizdə necə qalıb? Bizim xatirəmizdə çox insansevər, xoş üzlü, gülər üzlü, gənclərin dostu kimi öz kollegalarına hörmət edən bir alim kimi qalmışdır. Onun elmi əsərləri nəinki Azərbaycanda, bütün Xəzəryanı dövlətlərin hamısının istifadəsindədir. Onun məqalələri, kitabları, onlar bir klassik olaraq, əvvəli olaraq qalacaqdır. Ondan bizə qalan ən böyük yadigarlardan biri onun o elmdə qoyduğu izdir. Bizim Azərbaycan geologiya elmində bir çox məktəblər olmuşdur. O məktəblərdən biri də mən hesab edirəm ki, Xoşbəxt Yusifzadə məktəbi olacaqdır. Biz də bu geologiya sahəsində çalışan alimlər kimi Xoşbəxt Yusifzadə məktəbini davam etdirməyə, o məktəbə gəncləri cəlb eləməyə çalışacaq. O aramızdan cismən getsə də mənəvi olaraq o bizim hər zaman yadımızda, xatirimizdə qalacaqdır. Allah ona rəhmət eləsin. Çox sağ olun. Bəli, Allah rəhmət eləsin deyirik. Onu da qeyd edim ki, vida mərasimi yekunlaşdıqdan sonra akademik Xoşbəxt Yusifzadə birinci fəxri xiyabanda dəfn olunacaq və dəfn mərasimindən də çalışacağıq sizə ən son məlumatları çatdıraq. Hələlik bizdən bu qədər. Buyurun, söz sizdədir.